Amerika'nın keşfi, Vikingler yoksa Biruni? Amerika hakkında danışarken tabii ki birinci hemen bölgenin, yani coğrafi bölgeler zamanı Amerika'nı biz iki tür tanıyırız. Eğer materik kimi qeyd edilirəndə Cənubi Amerikanı ayrıca bir materik, Şimal Amerikanı ayrıca bir materik kimi təqdim edirik. Qitə kimi təqdim olanda isə Amerika qitəsi bütöv şəkildə təqdim edilir. Və adına gəldikdə, yəni bunu ən azından orta məktəbdə oxuyan bizim tamaşaçılar da bilirlər ki, bu qitə öz adını məşhur İtalyan coğrafiyacısı Amerika da Vespucci'nin adından götürülüb. Baxmayaraq ki, həmin bölgənin kəşfi tamamilə başqa bir adamın, yəni Kristofor Kolumbun adına yazılır. Əslində Amerika belə deyək, dırnaq içində kəşf olunandan sonra, yəni bu təbii ki Avropalılar üçün kəşf idi. Belə qərbə nəzəriyyələr meydana çıxdı sözün əsl mənasında. Hətta son dövrlərdə yəni o deyənlər ki, hansısa faktuca pafosla deyirik deyənlərə cavab olaraq onu deyək ki, Avropada dəbə düşdü ki, Amerikanı sən demə 1000-ci ildə vikinglər kəşf edilmiş. Və bunu da nə ilə izah edirlər? Bunların Qrenlandiyaya çıxması ilə. Ola bilər ki, Qrenlandiya hansısa bir-iki dənə Norman gəmisi gedib çıxıb, onu da çox güman ki, o cərəyanlar aparıb çıxardı, Labrador cərəyanı, Golfstream cərəyanı. Bunu onlar bəzən öz adlarına kəşf deyə yazırlar. Ancaq bizim tarix dərslərində yazılanda ki, Avropalıların Amerika ilə tanışdığına vaxtı ilə yaxın və orta şərqdə fəaliyyət göstərmiş alimlərimizin böyük rolu olub, o cümlədən Biruninin, yəni yerin kürə şəklində olması ideyasını irəli sürən Nəsrəddin Tusinin bu nədənsə lağla qarşılanır. Bu, birinci növbədə bizim belə deyək də, özümüzün özümüzə olan dəyərimizdir. Və bəzən çox təəssüf ki, biz hansısa bir tarixi hadisənin Avropalının dediyini əlimizdə şuar tuturuq, lakin özümüzün tarixçilərimizin dediklərinə lağlağı ilə yanaşırıq. Bu, təbii ki, çox pis bir tendensiyadır, pis bir təmayüldür. Yəni, nədən Avropalılar, hətta Amerikanın kəşfini də Qrenlandiyanın kəşfi ilə bağlayırlarsa, biz deməyək ki, dünyanın kürə şəklində olması, sonra bir xətlə, əgər yer kürə şəklindədirsə, xeyli gedəndən sonra həmin nöqtəyə gəlib çıxılması ideyasını Avropalara biz verdiyimiz halda biz bunu nəyə görə dağımalıyıq? Altaylar və Sibirdən Amerikaya kütləvi köçlər. Bu çıxaldı Avropanın, Amerikanın məskunlaşma tarixinə. Amerikanın məskunlaşma tarixi adətən üst paleolit dövrü götürülür. Hətta üst paleolitin növbəti mərhələsi deyək 25-20 min il bundan öncə. Yəni o vaxt ki coğrafi xəritə ilə təbii ki indiki coğrafi xəritənin arasında xeyli fərqlilər var idi. Məsələn bəzi alimlər hətta vaxtilə Avstraliyanın, ondan sonra Asiyanın, eyni zamanda Avropanın bir hissəsinin vahid bir kontinentdə birləşdiyini, Gondvana adında bir materikin olmasını yazırlar. O vaxtda, indi bugün biz Bering boğazı adlandırdığımız yer quru sərhədləri idi. Və güman edilir ki, 25-20 min il bundan öncə həmin Bering boğazı vasitəsilə Cənubi Altaydan və Sibir ərazisindən ora kütləvi şəkildə köçlər olub. Hindli yoxsa Hindu? Onların etnik mənşəyinə gəlincə, təbii ki, üst paleolit dövründə irqlər formalaşsa da, daha doğrusu formalaşmağa başlasa da, hələ dillər, yəni lingvistik dil ailələri formalaşmamışdı. Və oradan deməli məskunlaşma təkcə Şimali Amerika deyil, oradan bilirik ki, o zaman Panama bərzəxi yox idi, oradan birbaşa Cənubi Amerikada keçid var idi. Və bu böyük arealda təbii ki, məskunlaşma uzun müddət sürmüşdü.
Və o tayfaların özlərinin adının adlanmasını, yəni biz bugün ora hindular deyirik ümumi adla. Bu da təbii ki, yenə belə bir yanlışlıqla bağlıdır ki, əslində Xristofor Kolumb Hindistana dəniz yolunu kəşf etmək istəyirdi. Çünki ondan əvvəl artıq Portuqaliyalılar bu yola getmişlər bir dəfə Hindistana, yəni Vasco da Gama getmişdi. İntası o, Afrikanı fırlanmaqla, yəni Bartolomeu Diaşı marşrutu ilə Portuqaliyadan çıxmış, Afrikanın sahilləri boyu hərəkət eləmiş, Ümid burnundan keçib oradan Hindistana getmişdi. Xristofor Kolumb başqa variantı seçir, yəni düz xətti getməklə, bu da təbii ki, yerin kürə şəklində olduğunu bildiyinə görə. Və xeyli deməli gedəndən sonra indiki Kuba, yəni Karib adalarından bir arası gəlmişdi. Və təbii ki, Xristofor Kolumbun Hindistan haqqında məlumatı o qədər yox idi ki, onların geyimi, gecimi, danışıqları. Ona görə də o əhalini elə bilmişdi ki, hindlilərdir. Ona görə də bugünkü Avropa dillərində onların adları indiyec deyə keçir. Biz isə hindlilərdən ayırmaq üçün onlara hindu adını qoymuşuq. Hinduların kütləvi qırğına məruz qalmasının səbəbi qul olmaq istəmədilər. Hinduların kimliyini bilmək üçün, yəni insan belədir ki, onun bir var antropoloji, yəni bioloji pasportu, bir də var sosioloji pasportu. Və Amerika, Avropalılar üçün kəşf olunandan sonra bu birinci növbədə Avropalılar üçün müstəmləkə obyektinə çevrildi. Yəni, təbii ki, orada hansısa bir elmi tədqiqat filan bu şeylər yox idi. Və o dövrün Avropalıları özləri də etiraf edirdilər ki, Amerikaya gedən hər bir gəminin içərisində keşiş olardı, əskər olardı. Keşiş əlində xaç, ürəyində isə qızıl arzusu ilə, qızıl hərisliyinə gedirdi. Əskərlər də şahidin məsələdir ki, oranı tutmaq məqsədi ilə. Və hindular görünməmiş əzab-əziyyətə orada məhkum oldular. Yəni, onların kütləvi qırğınları başlayıb. Təbii ki, bu kütləvi qırğınların özünün də səbəbləri var idi. Yəni, o dövrdə artıq Avropalılar Afrika ilə geniş şəkildə tanış olmuşdular. Zənci qullarından istifadə edilməyə başlayırdı. Lakin hindulardan qul etmək mümkün olmadı. Ona görə onları kütləvi şəkildə qırmağa başladılar. Hətta bugün belə də demokratiyanın beşi dediyimiz Amerika Birləşmiş Ştatlarında öldürülmüş bir hindunun qiyməti ilə öldürülmüş el koyotun, yəni qurdun qiyməti eyni idi. $1 bir hindu öldürənə $1 verirdilər. Hindular kimdir? Yahudi, Melaneziyalı yoxsa Türk? Amerikanın kəşfindən sonra təbii ki, bəzi elmi nəzəriyyələr də meydana çıxmağa başladı. Bu nəzəriyyələrdən biri, məsələn, Meksika ərazisində belə o vaxt gələn köçkünlər içərisində yəhudilər var idi. Məsələn, onlar belə bir nəzəriyyə yaymışdılar ki, bunlar İsrail övladlarının 13-cü qəbiləsidir. Və güya hindular yəhudi kökənlidirlər. Sonradan təbii ki, bunu ümumiyyətlə darmadağın edildi bu ideya, bu fikir, yəni həqiqətə uymadığına görə. Bundan sonra hətta Melaneziya vasitəsi ilə Amerikanın məskunlaşması ideyası irəli sürüldü. Avstraliya və ona qonşu olan Yeni Zelandiya, Malaziya və buralardan məskunlaşmışdı hindu əhalisi. Bunun daha çox Karriya deyilən bir alim var, onun ideologiyası idi. Və bir də Vitsinov deyilən alim var. Onun kitabı birbaşa Niderlandda çap olunmuş kitabdır 18-ci əsrdə. O isə birbaşa Sibir və ya Altay tatarları adlandırır hinduları. İrqi formalaşdıran 3 amil: təcrid, adaptasiya, mələzləşmə. İstənilən bir fikrə münasibət bildirmək üçün təbii ki, insanın özünün də bir araşdırması lazımdır. Yəni, elm belədir ki, o bir tərəfli təmayüllə onu müəyyən eləmək mümkün deyil. Ona görə də daha yaxşı olardı ki,
elə tamaşaçılara da hinduların birinci növbədə antropoloji görünüşü haqqında məlumat verək. Yəni, bir çox elmi ədəbiyyatlarda amerikanoid deyilən ayrıca bir irq haqqında danışılır. Və bütün hinduların hamısı ora aid edilir. Təbii ki, burada da bir yanlışlıq ola bilər. Niyə? Çünki yaşadığı insan iqlim şəraitinə uyğun olaraq müəyyən adaptiv əlamətlər meydana çıxır. Yəni, istənilən bir irqin formalaşması üçün, irqi tipin formalaşması üçün üç dənə mühüm amil var. Bu, həmin insan toplusunun təcrid olunmasıdır. Yəni, təcrid olunma nəticəsində insanda fərqli antropoloji görünüş meydana çıxa bilər. İkincisi, adaptasiyadır. Yəni, təbiətə uyğunlaşma. Üçüncü isə metisasiya, yəni mələcləşmədir. Və bu prosesin üçünü də hindular keçir. Lakin hinduların İlk görünüşləri, yəni Avropalılarla tanışdığı qədərki dövrlərini dövrümüzə qədər gəlib çatan şəkillər vasitəsilə fikir yürüdə bilərik. Amerikada yüksək mədəniyyət yaratmış üç xalq. Azteklər, İnklər, Mayalılar. Avropalılar indiki Amerika gedənə qədər Orada yüksək mədəniyyət yaratmış üç dənə əsas xalqın adı çəkilir. Azteklər idi, ondan sonra İnk tayfaları idi və Mayalılar idi. Bunların ikisi indiki Meksika ərazisinə uyğun gəlir. Yəni o Tenochtitlan mədəniyyətdə deyirik biz buna. O biri İnk mədəniyyəti isə indiki Çili ərazisi boyunca, yəni Ant dağları boyunca olan yüksək bir mədəniyyət idi. Lakin bu mədəniyyətləri Avropalılar, biz bilirik ki, vəhşicəsinə dağıtdılar. Yəni, onların göndərdiklər, o kankaslarda vəhşi var idi, Pisarro idi, Cortes idi. Onlar bu mədəniyyətin çoxunu məhv elədilər. Bununla yanaşı, onlar özünə məxsus mədəniyyət yarada bilmişdilər. Düzdür, metalla tanış deyildilər onların əksəriyyəti. Yəni, hətta məyarətlərin çoxu daşdan düzəldilir, hətta bıçaqların özü belə. Yəni, dəmirlə bunlar hələ tanış deyildilər. Hindular atla tanış deyildilər. Odlu silahla tanış deyildilər. Və ən mühümü, Amerika qitəsində qrip xəstəliyi yox idi ona. Və immunitetləri olmadığına görə, kütləvi şəkildə qrip xəstəliyindən minlərlə hindu birdən məhv olurdu. Hindular, mangaloid yoxsa avropoid? Bu antropoloji görünüşlərinə qayda onları. Düzdür, bir çox antropoloji təsnifatlar deyilər ki, onlar mangaloid irqidir. Lakin hindular mangaloid irqindən fərqlənən çoxlu əlamətlərə malikdir. Birinci növbədə dərlərinin rəng fərqliliyi. Bunların dərisi sarı deyil, qırmızımtıl rəngə çalır. İkincisi, mangaloidlər üçün xas olan epikantusa hindularda rast gəlinmir. Yəni, gözün daxili bucağını örtən qırış var, ona elmi ədəbiyyatda biz epikantus deyirik. Yəni, klasik mangaloid əlaməti olan epikantus hindularda demək olar ki, müşahidə edilməyir. Sonra, sifət enliliyi. Yəni, klasik mangaloidlərdəki kimi bunların sifəti o qədər enli deyil. Üçüncüsü, boy ölçüsünə görə. Boy ölçüsünə görə, məsələn, klasik mangaloid irqinə mənsub əhali uca boylu deyillər, lakin hindular uca boyludurlar. Burun quruluşuna görə, adətən mangaloidlərin nisbətən enli və yastı burunlar olduğu halda, bunlarda donqar və düz burun müşahidə edilir. Bu isə göstərir ki, həmin hindu dediyimiz xalqlar əslində mangaloid irqinə mənsub deyillər. Hindu-Türk oxşarlığı, şamanizm, bozqurt kultu, oxşar sözlər. Necə ki, biz əvvəlki verilişlərimizdə Altay xalqları ilə bağlı danışanda ki, qeyd eləmişdik ki, indiki Altay ərazisində yaşayan qədim əhali mangaloid irqinə mənsub olmadığı kimi, hindular da mangaloid irqinə mənsub deyildilər. Ona görə də görünür ki, Vitsinov məhz bu nəzəriyyəni əsas götürərək, qeyd eləyirdi ki, hindular Cənubi Altaydan və Sibirdən köçmüş tatarlardır. Və
Və bunu çox vaxt həm də onların inancları ilə izah etməyə çalışırdı. Çünki Hindistanın, Hinduların içərisində indinin özündə də şaman kultu, yəni Sibir şamanları ilə Amerika şamanları arasında elə bir fərqlilik yoxdur. Hətta şaman o təbilinin özünün düzəldilməsinə qədər, onun texnologiyasına qədər. Sonra inanc kultunda bozqurdun xüsusi yer tutması. Məsələn, kulvan adəti var Nutra qəbilələri içərisində. O kulvan adəti birbaşa hindularla indiki Sibir xalqları arasında əlaqə qurmağa imkan verir. Bununla da bağlı bəzən skeptik nəzəriyyələr meydana çıxmışdı. Məsələn, bəzi alimlər belə güman edirlər ki, ola bilsin, həqiqətən də bunlar elə Çingiz xanın vaxtında getmiş tatarlardır. Yəni, 13-cü yüzillikdə gedən tatarlardır ola bilər. Yəni, o zaman təbii ki, Berik boğazını keçməyə texniki imkanlar da var idi. Yəni, ən azından qayıqla da keçə bilərdilər. Və ən qəribəsi nədir? Məsələn, Mayalıların mədəniyyətini tədqiq edərkən, xüsusən də mənəvi mədəniyyətlərini, orada qəribə şeylərlə rastlaşmaq mümkündür. Məsələn, Mayalılar ailəyə ail deyirlər. Yəni, türk xalqlarında deyildiyi kimi. Məsələn, Mayalıların inanc kult obyekti, yəni Knazorov yazır bunu, Akşılan və tərcüməsində Rusça yazır Bela Ezmiya, yəni Ağ İlana bunların sitayiş elədiyini. Və Ağ İlan, biz bilirik ki, qayı boyuna Mongollar tərəfindən verilən adı. Qayı Mongol dilində ilə Ağ İlan, yəni ilan mənasını verir. Hindular, Türk geni və Dolxa Kefal. Başqa bir şey də qeyd edək. Hindular eyni dil ailəsində danışmıyor. Yəni, burada həddindən çox dil ailələri var. Məsələn, bunların çox saylı, ümumiləşdirilmiş şəkildə C tayfalar gedir. Həmə, əslində isə daha dərindən araşdıranda Algonkin, Vakaş dil ailəsi var, Xokasiyu var, Atapask var, sonra Magikanlar, Delavarlar və təbii ki, müstəmləkəçilər daha çox olaraq təsərrüfat həyatından maraqlandıqları üçün onları əslində maddi təsərrüfat tiplərinə görə bölürlər. Çox vaxt hindular dil ailəsinə görə bölmürlər. Və o adını çəkdiyimiz o tayfalar ki var, heç də onların hamısı hətta vaxtilə yenə elə burdan APTV-nin auditoriyasında biz tamaşaçılara qeyd eləmiş ki, dillər neçə qismə bölünür, yəni o sintaksis baxımdan. Türk dillərinin, yəni Altay, Ural dillərinin mənsub olduğu o aglutinativ sistemdə hindu tayfalarının böyük bir qismi danışır. Və o genetik şey, biz deyirdik genlər, o R1, yəni R müsbət 1, o Amerika hindularında da müşahidə edilir. Sonra o baş quruluş haqqında dedik, yəni onlarda o Dolxa Kefallığa meyillik Amerika hindularında da izlənilir. Bu isə təbii ki, bunların hansısa bir oxşarlığından xəbər verir. Dəmiri tanımayan amma piramida inşa edən xalq. Onu da deyim ki, eyni zamanda irticaçı nəzəriyyələr də meydana çıxmışdı hindularla bağlı. Hətta dedilər ki, bunlar Adəmlə Həvvanın törəmələri deyillər. Bu isə təbii ki, onların kütləvi şəkildə qırılmasına xidmət edən bir fikir cərəyanı idi. Və heç də biz Amerika hindularını aşağı mədəniyyətli saya bilmərik. Nə olsun ki, onlar dəmirlə tanış deyildilər, nə olsun onlar odlu silahla tanış deyildilər. Onlar piramidalar inşa eləmişdilər. O piramidaların sirləri hələ də açılmır. Aborigen olmanı aborigendilər. Sadəcə olaraq, hindu adı altında ki, bunları birləşdiririk biz, onda ora başqa köç məsələsi arada itir. Ona görə yəni, aborigendilər, necə aborigendilər? Onların aborigen olmaması üçün bütöv institutlar işləyib, lakin bunu təsdiq edə bilincə, yəni aborigendilər. Aborigen olmayan ora gedən İspanlardır, aborigen olmayan ora gedən Portuqaliyalılardır, aborigen olmayan ora gedən İngilislərdir. Onu da deyim ki, vaxtı ilə indiki Amerika Birləşmiş Ştatlarının ərazisi o zaman İngiltərədə ağır cinayət edən adamlar üçün sürgün yeri idi. Yəni, ora sürgünə göndərdilər, islah edilməz camiləri.
Və təbii ki, onlar oranın yerli hindu əhalisini heç də xoş davranmırdılar. Və hindu əhalisini xeyli hissəsini qırıb qutarandan sonra təəssüf ki, çox müxtəlif faizlər göstərilir. Həmə istənilən halda yarıdan çoxu qırılıb orada hindu əhalisini. Elə tayfalar var ki, ümumiyyətlə məhv edilir. Və hətta ondan bağlı yəqin ki, çoxumuzun hələ az yaşda olduğumuz vaxtlarda sonuncu Magikan əsəri hamımızın yadımızdadır. Və qəribə burasıdır ki, bu qırğınlara nə cür haqq qazandırmaqları hələ də sual altında qalır. Hindu və türk məişətində oxşarlıqlar. Bizim dilimizdə fərsiz kişini evə buraxmamaq adəti var. Çox qəribədir ki, eyni şeyi Amerikada da müşahidə ediblər. İrakezlər içərisində. Onda deyim ki, İrakezlərin içərisində uzun müddət Morgan, Amerikan etnografi yaşayır. O nəyə müşahidə eləmişdi? Ovaçıra deyilən ümumi evlər olurdu. Və o Ovaçıranın içərisində əgər adam yad qəbilədən evlənmişdirsə, avtomatik o İrakez qəbiləsinə aid olunurdu. Yəni, ana xəttindən hesablanırdı. Və dava qalmaqallı boşanma olmurdu bizim indi müşahidə elədiyimiz kimi. Əgər kişi yaratmaz kişiydisə, ovda uğursuz uyudusa, ümumiyyətlə həyatda uğursuz uyudusa, o bir gün gəlib görsəydi ki, onun ayaqqabı, makasin deyək də, makasini, ondan sonra paltarı, əgər ovaçıradan qırağa qoyulmuşdusa, dinməz söyləməz, onu götürüb çıxıb getməli idi dava şavasıdır. Bu isə daha çox onlarda o ana xaqanlığının olmasını gücləndirir. Və indiki Türkiyədə bu sahədə məsələn güclü araşdırmalar aparılır. Michigan Universitetinin professorları var, ondan sonra Kaliforniya Universitetinin professorları, hansı ki Türkiyə əsillidirlər. Onlar xeyli tədqiqatlar aparıblar bu sahədə. Lakin eyni zamanda elə müəlliflər də var ki, yenə məsələn Türkiyəli müəlliflərdir, onlar ümumiyyətlə hər hansı bir bağlılığı inkar edirlər. Təbii ki, bu nihilizm lazım deyil. Yəni, istənilən halda lap heç türk olmasın. Ən azından Nivx şamanı ilə, Atapask şamanını, Prelidə yaşayan o hinduların davranış tərzimi deyək, həyat tərzimi deyək, bir-birinə oxşuyursa, nə qədərə sözlər var, məsələn, dədiyə biz dədə deyirik, hindularda dedə deyirlər ona, suya yol deyirlər, yeməyə aş köz deyirlər, aş köz, yəni közün üstündə pişirilən yemək və biz bilirik ki, yeməklərin əksəriyyəti onlarda, belə hamımızda o vaxt köz üstündə pişirilən, burada bir qeyri-adilik yoxdur. Sonra yatağa yatqu, yəni bu sözlər qalıb, hətta 90-cı illərdə hindu tayfaları içərisində göy gözlü, sarışın və dilləri türk dilinə çox yaxın olan bir qəbilə də tapılmışdı. Nədənsə sonradan o qəbilə haqqında susdular. Xaç və qızıl hərisliyinin qurbanı olan torpaqlar. Təbii ki, bütün Cənubi Amerikalı, Şimali Amerikalı, bütün bu tayfaların hamısını eyni növ xalqdan törədiyini söyləmək çətindir. Yəni, istənilən halda bir qatışıq var. Məsələn, bugünkü elə Amerika əhalisinin özünü çox vaxt fikir versə, metislər, mulatlar, sambolar deyə ayrılır. Bu, haradan meydana çıxdı? Metislər əslində hindu ilə ağ dərili insanın nikahından törəyən uşağa deyilirdisə, zəncilərlə ağların törəməsindən mulatlar törüyür, hindularla qara dərili əhalinin törəməsindən isə sambolar törüyür. Və xüsusilə də 70-ci illərdə hinduların azadlıq mübarizəsi uğrunda onlar da təşkilatlandılar. Amma təəssüf ki, onların böyük bir qismi kütləvi şəkildə rezervasiyalara qovulmuşdu. Rezervasiya əslində nə deməkdir? Sürgün yeri idi. İnsanın yaşaması üçün orada hətta su belə tapılmadı. Suzluqdan nə qədər qırılan hindular var idi. Və çox təəssüf ki, bəzən xəyanət eləyən, məsələn, Osmanlı dövlətində xəyanət eləyən ermənilərin bir yerdən başqa yerə köçürülməsi
soyqırım adlanırsa, o bölgənin yerli əhalisinin kütləvi şəkildə qırılması, rezervasiya köçürülməsi dırnaq içərisində mədəni tədbir kimi dəyərləndirilir. Və bu sözü mən tam şəkildə, düzdür bunu Afrikalı söyləmişdi, bunu Amerika qitəsinə də tam şəkildə aid eləmək olar ki, Avropalılar ora gedəndə əllərində xaç, ürəklərində qızıl hərisliyi idi, Amerika hindularının ayaqlarının altında kisə torpaqlar idi. İndi o torpaqlar olub Avropalıların, hinduların isə əlində xaç var. Hindular sivilizasiyanın formalaşmasında yaxından iştirak etmiş xalq. Onların öz dilində nəinki məktəb, nəinki radio, ümumiyyətlə o dildə heç mətbuat orqanı da yoxdur. Yalnız Cənubi Amerikada, o da Keçua qəbiləsinin gücü də olduğu Peruda bu hərəkat xüsusilə güclü hərəkatdır. Hətta Perunun prezidenti mənşəcə Keçua qəbiləsindən olan Toledo, Alejandro Toledo deyilən bir şəxsdir ki, Perunun prezidentidir. Və insan ən çox nədən çəkinir? Tədqiq etmədiyi şeydən. Və hinduların tədqiqi təbii ki, bugün təkcə dünya tarixinə sonunda deyil, eyni zamanda türkologiyada da öz mütəxəssislərini gözləyir. Və təbii ki, o mütəxəssislər daha yaxşı olardı ki, sözlərlə yox, kimisə yazdığı kitablarla yox, birbaşa ilə o hinduların içərisində yaşayıb onların məişətini, adət ənənəsini öyrənirdi. Baxmayaraq ki, məsələn, bu qədər bunlar qırğınlara məruz qalıblar, asimilyasiyaya məruz qalıblar, hər halda müəyyən şeylər onlarda mütləq qorunub saxlanır. Və Amerika hindularına o qədər də vəhşi, yabanı demək düzgün deyil. Məsələn, Avropa gəlirləri dəmirlə, atla, qriplə tanış elədirsə, bugünkü Amerika hinduları bugün Avropaya az qala bizim ikinci qidamızı təşkil edən kartof, bəzi adamların gündəlik həyat tərzində istifadə etdikləri tütün, hamımızın istifadə etdiyimiz şokolad, yəni kakao, bunlar hamısı sonra yenə çörək qədər zəngin olan qarğıdalı, bunlar sonra paxlalı bitkilərin əksəriyyətini Amerika hinduları tanış elədi Avropaya. Ona görə də hindular da təbii ki, dünya sivilizasiyasının tərkib hissəsi kimi dünya sivilizasiyasının formalaşmasında yaxından iştirak eləmiş bir xalqdır.